Salam əziz müəllimlər, Word proqramında növbəti dərsimizə başlayırıq. Bugün də Word-ün başlıq formalarından, sənəd yaratma formalarından bir neçəsi də tanış olacağıq. Çünki artıq Word-də sadə sənəd formalarından daha məqsədə uyğun, daha gözəl dizaynda olan bir formalar var ki, bu formalardan yaratmaq, istifadə etmək olar. Bunlar nələrdir? Yəni, biz şagirdlərimizə ümumiyyətlə dəyərləndirmə anlayışını düşünürəm ki, aşılamalıyıq. Şagirdlər verilən işin müqabilində dəyərləndirməni görməlidirlər, rəğbətləndirməlidirlər. Bunun üçün biz onlara qramatalar, onların biliyini qiymətləndirəcək hər hansı bir təşəkkürnamələr, məktəb adından, orada yəni başlıq forması vermək olar, Azərbaycan Respublikası Təhsil Nazirliyi, tutaq ki, Bakı şəhəri 24 nömrəli tam orta məktəbin rəhbərliyi və sinif rəhbəri adından. Baxın, burada bu şəkildə yəni yazıb gözəl bir yazaq. Gəlin bunu edək və hazırladığımız təşəkkürnaməni, qramatanı biz yaddaşa saxlaya bilərik. Sonra şagirdlərə, yəni bizim özümüzdə olandan sonra hər hansı bir qovluqda bu cür təşəkkürnamələr, rəğbətləndirmələr, şagirdlərə istədiyimiz zaman bizə anidən lazım olduqda ad familiyanı dəyişib, kiçik bir dəyişiklik etməklə onlara təqdim etmək olar. Bunu belə yaradırıq. Deməli, Azərbaycan Respublikası Təhsil Nazirliyi. Növbəti səhifədə Bakı şəhəri 24-də olan bütün hərflər Azərbaycan dilində Azərbaycan əlifbası ilə düşəcəkdir. Gördüyünüz kimi, yəni artıq düşdü də. Bir də biz yəni bunu vuracaq. Bunu yaddaşa saxlamaq lazımdır bu şəkildəki təşəkkürnamə sözü düşsün. Bəli, bu şəkildə yəni biz təşəkkürnaməmizi hazırlayırıq. Daha sonra isə ölçünün kiçildilməsi. Yəni gördüyümüz kimi yazı orada bir qədər kənara çıxdı. Onu biz o dərəcədə kiçiltməliyik ki, ölçülər yəni bir-birinə uyğun olsunlar. Məsələn, bu hissəyə fikir versək, bu hissədə yəni şriftlərin hələ rəngini dəyişməmişik. Yəni çalışaq ki, bir rəngdən istifadə edək, çox rəngbərəngliyə meyil etməyək. Bu şəkildə bir rəngdən istifadə edirik. Bir qədər burada da ölçünü böyütmək lazımdır ki, uyğunluq olsun bir-birlərinə. Nə etmək olar? Hazırladığımız deməli, təşəkkürnaməyə biz burada tarixi qoymamışıq, tarixi unutmuşuq. Tarixi qoymaq lazımdır. Məsələn, tutaq ki, biz bunu fərz edək ki, 24-ü hazırlamışıq. 24-ü 10-cu ay 2016-cı il tarixini yazıram. Daha sonra isə təbii ki, sinif rəhbəri və məktəb direktoru öz imzasını çəkib. Məktəbin möhrü olan, yəni imza ilə təsdiq olunacaq. Və burada aydındır ki, artıq biz əlavələr etmək istəsək, dizaynda, yəni fondan istifadə edə bilərik, yəni arxaya fon vermək olar. Baxın, dizaynda artıq biz bu hissələrlə tanış olmuşuq. Səhifəyə fonun verilməsi, gördüyümüz kimi, yəni rəngarəng etmək üçün təbii ki, buna uyğun olan bir fondan seçmək lazımdır. Yəni, sadə bir fon verə bilərik. Sonra səhifəyə biz qranistanla keçmişik, kənarın uzluğun verilməsi, uzluq, yəni kənar tərəf çərçivənin verilməsi daha doğrusu, çərçivədən istifadə eləyə bilərik. Bir də bizdə şriftlər gördüyümüz kimi burada böyükdür hamısı. Biraz biz şriftləri kiçiltməliyik ki, bir səhifəyə sığışdıra bilək biz bunu. Baxaq. Bəli, artıq bir səhifədədir. Bir səhifədədir bizim təqdimatımız. Və təqdimatımızda gördüyümüz kimi, yəni biz bu hissəndə şriftlərini qalınlaşdırmaq lazımdır. Yəni diqqətli olmaq lazımdır ki, hamısı bir-birinə uyğun olsun.
olduğunu gözləmək lazımdır və gördüyümüz kimi tarixi də qeyd etmişik və bu şəkildə biz təşəkkürnamə hazırlayıb. Yəni, mən bir şablon seçdim. Təbii ki, siz başqa zövqünüzə uyğun bir şablon seçə bilərsiniz. Çox sadə bir rahatlıqla hazırladım bunu mən. Hazırladıqdan sonra təbii ki, biz bunu JPG formasında rəngli printerdən çıxardaraq öz şagirdimizə verib, onu sevindirə bilərik, rəğbətləndirə bilərik. Diqqətinizə görə çox sağ olun. Sizinlə Aytaç Rzayeva idi.